Oktyabrın 21-i şimal və qərb rayonlarından başlayaraq 23-ünə dək ölkə ərazisində hava şəraitinin qeyri-sabit keçəcəyi, bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Pravda.az xəbər verir ki, ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, dağlıq rayonlarda qar yağacağı ehtimal var. Qərb küləyi 20-si axşamdan 22-sinə dək saniyədə 15-20 metr, ayrı-ayrı yerlərdə arabir 28-33 metrədək güclənəcək. Çaylarda sulluğun artacağı ehtimal var. Havanın temperaturu ötən günlərlə müqayisədə 5-8 dərəcə aşağı enəcək.